Əliyyatas tərəf avtomobil yolunun Salyan şəhərindən keçən hissəsində baş verən qəzada kəlləbeyin travması alan Salyan şəhər 4 saylı orta məktəbin 10-cu sinif şagirdi. 40 Çıraq kənd sakini 2008-ci il təvəllüdlü Məlikzadə Fərid Xalıqoğlu axşam saatlarında xəstəxananın reanimasiya şöbəsində ölüb. Ötən gün axşam saatlarında rayonun aşağı Kürkənd kənd ərazisindən keçən hissəsində yolda təmir işləri aparan Şakman markalı avtomobilin sərnişin daşıyan mikroavtobusun qarşısına çıxması nəticəsində 11 nəfər müxtəlif dərəcəli xəsarətlərlə Salyan xəstəxanasına yerləşdirilib.